rolik hazırlasın. Sürücü avtomobilini tam tanıyar onda. Sürücü Maarifləndirmə yönümlü. bəli, sürücü tam bilər ki, misal üçün bu günləri mən avtomobilimdə mühərrikə nəyə diqqət eləməliyəm? Bizdə təəssüflər olsun ki, avtomobil xarab olmayınca servisə yaxınlaşmır. Düzdür. Bir neçə vaxt bundan qabaq bizim klubda paylaşım oldu ki, Tacəddin usta həftənin falan günü saat falandan falana kimi avtomobillə pulsuz müayinə keçirəcək. İnanın ki, mənə texpasport atdılar ki, maşının ora gəlməyə avtomobilin ora gəlməyə ehtiyacı var. Yəni biz bilmirik ki, avtomobili ustaya aparıb müayinə etmək lazımdır. Yəni, bunlar elə bir fikirləşir ki, texniki pasportla məsələni həll edə bilər. bəli. Yəni avtomobilin özünə baxış keçirmək Özünə baxış keçirmək lazımdır. Biz əgər avtomobilə düzgün baxış keçirsək və biz ustalar sürücülər çaşdırır. Tacəddin bəy, bir sözünü kəsirəm. Ən çox çaşdıran bilirsiniz nədir? Bu sosial şəbəkələr üzərindən mağazalara müraciət edirlər və onlar deyirlər ki, texniki pasportu atın. Bunlar da, yəni biz sizə ehtiyat olan hissəni deyək ki, o avtomobildə, o modelə uyğun ehtiyat hissə var ya yoxdur. Onları da çaşdıran odur ki, yəni mən əgər belə edə bilirəmsə ehtiyat hissəsi baxımından, ustaya da atın, amma usta bu avtomobildə baxmalıdır. Sən ehtiyat hissəsi almırsan. Yox, bizi o maçları ilə bizi səhv saldı da. Qısa bir reklam fasiləmiz var. Gəlin reklam fasiləmizi ayrılaq, sonra efirə qayıdıraq. Bəli.